Salam, mən Sərxan Rüstəmov. Bugün YouTube fəaliyyətimin 5 ili tamam olur. 2016-cı ilin 19 fevralında YouTube kanalımda ilk videonu paylaşdım və bugünə dək bunu da hesablasaq 264 video yerləşdirdim. Kanala abunə olanlar və izləyənlər bilir ki, bu kanalda xüsusən kitab və mütaliə ilə bağlı videolar yerləşdirilir və bu video vasitəsilə də bu kanaldakı 5 il ərzindəki fəaliyyətimdən, onun mənə qazandırdıqlarından və bəzi statistik rəqəmlərdən danışacağım. Əgər kitab və mütaliəsinin üçün də maraqlıdırsa və hələ də kanala abunə deyilsinizsə, kanala abunə olaraq bu mövzuda videoları izləyə bilərsiniz. Öncə statistik məlumatları bölüşəcəm, daha sonra isə bu YouTube fəaliyyətimin mənə qazandırdıqlarından danışacağım. Deməli, abunə sayından başlasaq, bugünə dək 5735 abunəm olub. Hər birinizə təşəkkür edirəm bu 5 il ərzində məni tək qoymadığınız üçün və mənə dəstək olduğunuz üçün və inanıram ki, bu sayı getdikcə artacaq. Və bugünə dək kanalım 220 min dəfə izlənib. Təbii ki, bu sayı daha çox ola bilərdi, amma yəni bu da mənim üçün yaxşı bir nəticədir və inanıram ki, bu sayı get-gedə artacaq. Və bu 264 videodan 86-sı kitab təhlilidir. Yəni bu 5 il ərzində oxuduğum kitablardan ən yaxşılarını, mənə təsir edənləri və dostlarımın da, izləyicilərimin də oxunmasını düşündüyüm kitabları sizlərlə bölüşmüşəm. Və eyni zamanda YouTube kanalımda müsahibələr də var ki, müxtəlif insanlarla, müxtəlif peşədən olan insanlarla, o peşənin mütəxəssisləri ilə kitab və mütaliədən danışmışıq, kitab dönəmindən danışmışıq. Bunlar içində rejissor, psixoloq, yazıcı, ətdar, dizayner və s. sahələrin insanları var. Və eyni zamanda mən YouTube fəaliyyətimdə müxtəlif kitab məkanlarını, kitab yarmarkalarını da tanıtmışam ki, həmin videolar da bu kanalda mövcuddur. Və eyni zamanda imkan olduqca kitabları səsləndirməyə çalışıram ki, normal kitab oxuya bilməyənlər səsli kitablardan faydalansınlar. Və bugünə dək 10 kitab burada yerləşdirmişəm. Təbii ki, bunlar böyük ölçülü əsərlər deyil, kiçik həcmli əsərlər və kiçik hekayələrdir. Amma faydalı və təsirli hekayələrdir. Onları da bu kanal vasitəsindən dinləyə bilərsiniz. Və eyni zamanda bu YouTube fəaliyyətim müddətində müxtəlif vaxtlarda müsahibələr vermişəm, televiziyalara və saytlara dəvət olunmuşam. Onların da görüntülü olan 14-ünü bu kanalımda yerləşdirmişəm. Və son vaxtlar 2 film haqqında da video çəkmişəm. Bunu yəqin ki, gələcəkdə izlədiyim maraqlı sənədli filmləri, faydalı filmləri də bu kanal vasitəsindən sizlərlə bölüşəcəm. Yeri qalan videolar isə 80-dən çox video isə vlog xarakterlidir, yəni ümumi məlumat xarakterli, tutaq ki, 2020-ci ildə oxuduqlarım, 2018-ci ildə oxuduqlarım və yaxud da müharibə dövründə ən çox satılan kitablar, ən çox oxunan kitablar, yəni bu mövzuda Nobel mükafatçıları və s. bu tip videolardır. Bu 5 illik YouTube fəaliyyətimin mənə qazandırdıqlarına gəldikdə, təbii ki, bunu saymaqla bitirmək olmaz. Amma ən önəmlərini deyəcək olsam, təbii ki, ilki izləyicilərim oldu, yaxşı əlaqələrim, gözəl dostluqlarım yarandı və eyni zamanda kamera önündə danışmaq qabiliyyətimi inkişaf etdirmiş oldum və həmçinin bugün işlədiyim işi də mən YouTube fəaliyyətim vasitəsilə əldə etdim. Bu 5 il ərzində mənim yanımda olan, mənə dəstək olan hər kəsə təşəkkür edirəm. Videolarımı paylaşaraq, abunə olaraq, digər dostları ilə bölüşərək mənə dəstək olan çoxlu insanlar var. Onlar mən hamısının adını çəkə bilmərəm, amma ilk ağlıma gələnlərdən bəzilərinin adını çəkmək istəyirəm. Onlar kimlərdir? Onlar mənim dostlarımdır təbii ki. Şamilə təşəkkür edirəm buradan. Yazıcı dostum Vüsal Aydına təşəkkür edirəm. Bütün videolarımı izləyən, rəy bildirən. Sonra Hüseyin müəllimə təşəkkür edirəm. Kəmaləyə təşəkkür edirəm ki, mənə ilk vaxtları çox dəstək olurdu. Və eyni zamanda təbii ki, həyat yoldaşıma və balaca oğlum Məhəmməd Əminə təşəkkür edirəm ki, onlar video çəkərkən mənə şərait yaradırdılar, mənə mane olmurdular. Və eyni zamanda bütün videolarımı izləyən valideynlərimə, xüsusən də anama buradan təşəkkür edirəm və ona salam göndərirəm. Mənim videolarımı izləyən, dostlar ilə bölüşən hər kəsə bir daha təşəkkür edirəm. Bu 5 il ərzində mən çox şey öyrəndim, çox şey qazandım və ümid edirəm ki, bu videolar sizin üçün də faydalı olur və hazırdakı YouTube abunə sayım az olsa da inanıram ki, qısa müddətdə bu say artacaq. Və eyni zamanda 264 videonu həftə sayına bölsək, 5 il ərzində 260 həftə var. Təxminən həftəyə bir video çəkmişəm. Təbii ki, arada müddət verdiyim, fasilə verdiyim vaxtlar olub, həvəsdən düşdüyüm vaxtlar olub, amma bu 5 il ərzində dayanmadan bu videoları çəkməyə davam eləmişəm və ümid edirəm ki, bundan sonra da davam edəcəm. Siz də bu videonu paylaşaraq, bəyənərək və eyni zamanda bu videoyla nə vaxt tanış olduğunuzu, hansı video ilə və necə ilk dəfə bu kanala gəldiyinizi
də şərhlərdə bildirsəniz, mənim üçün çox maraqlı olar. Hələlik növbəti videolarda, növbəti kitablarda görüşmək ümidi ilə. Çox dəyərlisiniz.